Salam əziz izləyicilər. Bu gün Çobanzadə küçəsində Golden Egg restoranı ilə üzbəyüz Abad məhəllə, Abad bina 5 mərtəbəli binanın birinci mərtəbəsində qanuni 2 otaqlı bir mənzil çıxıb satışa. İzləmədə qalın, keçid alırıq indi mənzilin daxilinə. Hal-hazırda mənzilin daxilindəyik. Bura gördüyünüz kimi qonaq otağıdır. Qonaq otağının yuxarı hissəsi qapalı eyvan. 5 mərtəbəli Minsk layihəli binanın birinci mərtəbəsi. Qanuni 2 otaq, orta blok, yer çəkən, yəni skvaznoy. Qaz, su, işıq daimidir, istilik sistemi mərkəzidir. Bütün otaqlarda radiator var. Keçid alırıq yataq otağına. Bura mənzilin yataq otağıdır. Əlavə olaraq arxa çıxışı var həyətə. Gördüyünüz kimi bu birinci mərtəbələr üçün üstünlükdür. Buradan keçid alırıq giriş hissəsini. Görürsüz hal-hazırda giriş hissəsindən keçirik mətbəxə. Belə bir geniş mətbəxi var. Abad məhəllədə yerləşir. Bina abaddır. Bura ümumi sanitar qovşağıdır. Mənzilin qiyməti ilə bağlı profildə WhatsApp nömrəmiz var, aktivdir. Kommentə plus yazın, qiyməti göndərək. Sağ olun, izləmədə qalın.